Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Ermənistanın ATƏT-in Minsk qrupundan imtina etməsi ilə bağlı Azərbaycandan istəkləri var. Teleqraf.com xəbər verir ki, bunu politolog Elxan Şahinoğlu deyib. Ekspert məsələ ilə əlaqədar Ermənistandan verilən son açıqlamaya diqqət çəkib. Start. Ermənistan Xarici İşlər Nazirliyinin ATƏT-in Minsk qrupunun məsələsinə sülh müqaviləsinin imzalanması kontekstində baxıla bilər açıqlamasından bu qənaətə gəlmək olar ki, İrəvan Minsk qrupu məsələsində israr etmir. Sadəcə birtərəfli güzəş kimi olmaz deyə bu mövzunu danışıqlarda rəsmi Bakı ilə alver predmetinə çevirmək istəyir. Yəni demək istəyirlər ki, biz sizin istəyinizə uyğun olaraq Minsk qrupundan imtina etsək, bunun qarşılığında siz də bizim istəklərimizdən birini yerinə yetirməlisiniz. Ermənistan hökumətinin əsas istəklərindən biri budur ki, Azərbaycan ordusu şərti sərhəddəki strateji yüksəkliklərdən geri çəkilsin. Bu mümkün deyil. Birincisi, sərhədin müəyyənləşməsi prosesi illərlə uzanacaq və bu, sülh sazişindən ayrı aparılan danışıqlar prosesidir. İkincisi, Azərbaycan ordusunun nəzarət etdiyi strateji yüksəklikləri Minsk qrupundan imtina bəndi ilə tərəzinin eyni gözünə qoymaq olmaz. Birinci, dəfələrlə ağır gələr. Ermənistanın Minsk qrupundan imtina etməməsinin Azərbaycana böyük zərəri yoxdur. Strateji yüksəklikləri isə bizə Ermənistan üzərində böyük üstünlüklər qazandırıb. Bundan imtina mümkün deyil. Ermənistan hökuməti Azərbaycanla sülh sazişi imzalamaq istəyirsə, konstitusiyasında ölkəmizin ərazi bütövlüyünə iddianı əks etdirən bəndlərdən imtinaya hazırlaşmalıdır. Bizim üçün konseptual məsələ budur. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.